Rusiyanın ələ keçirdiyi Xerson şəhəri bugün Ukrayna Silahlı Qüvvələrinin nəzarəti altına keçə bilər. Bu barədə Ukrayna Müdafiə Naziri Aleksey Reznikovun müşaviri Markyan Lubkovski BBC Radio 4-ün efirində danışıb. Stat: İnanıram ki, bugün şəhər tamamilə Ukrayna Silahlı Qüvvələrinin nəzarəti altında olacaq. Statın sonu. Lubkovski əlavə edib ki, Ukrayna ordusu son 2 gündə Kiyev vilayətində əməliyyatı başa çatdırıb. Stat: Buna görə də silahlı qüvvələrin digər hissəsi hazırda ölkənin cənub bölgəsində cəmlənib. Onlar Xersonu və bəzi digər şəhərləri geri almağa çalışırlar. Statın sonu. Qeyd edək ki, martın 2-sində Rusiya Müdafiə Nazirliyi Xerson şəhərini ələ keçirdiyini açıqlamışdı. Bununla belə şəhərdə Rusiya hərbçilərinin əleyhinə mütəmadi şəkildə mitinqlər keçirilir.